Hər vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də sizin üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Bizə məktub şəklində müraciət etmək istəyənlər üçün ünvanımızı təqdim edirik. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Məktubda probleminizlə yanaşı ad və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini və təbii ki, əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 02 02 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonsları ilə tanış olaq. Bərdənin Mirzəli Bəyli kəndinin fermerləri problemə üst tutdu. Qonşuları üz-üzə qoyan it. Qala qəsəbəsinin problemlərindən danışacağıq. Xətai rayonu Cavanşir küçəsinin sakinləri verilişimizə razılıq məktubu ilə müraciət ediblər. Onlar küçələrinin işıqlandırılması ilə bağlı aidiyyəti qurumlara təşəkkürlərini çatdırırlar. Amma Cavanşir küçəsinin sakinlərindən fərqli olaraq Binəqədi rayonu, Xocasən qəsəbəsi, Həmid Sultanov küçəsində yaşayanlar sözü gedən küçənin işıqlandırılmamasına narazılıq edirlər. Təəssüf ki, qaranlığa qərq olan küçədə ölümlə nəticələnən qəzaların sayı da az deyil. Asfalt örtüyü çəkilmiş səliqəli küçən, bu küçənin sükutunu pozan avtomobillərin səsi və yol boyu quraşdırılan işıq dirəklərinin fonunda vahimə yaradan zülmət qaranlıq. Binəqədi rayonu Xocasən qəsəbəsi Həmid Sultanov küçəsinin sakinləri artıq bir neçə aydır ki, quraşdırılan işıq dirəklərinə işıq veriləcəyi günü həsrətlə gözləyirlər. İşıq dirəklərində işıqlandırma yoxdur. Nəzərə alsaq ki, yaşlı sakinlər, uşaqlar, əlillər və s. bu kateqoriyadan olan insanlar var, ona görə də bunların yanması mütləqdir. Sakinlər deyir ki, qaranlıq yollarla irəlləmək məcburiyyətində qalmaları bir yana, onlar həm də dəfələrlə burada ölümlə nəticələnən ağır yol nəqliyyat hadisələrinin də şahidi olurlar. Hətta bu qəzalar nəticəsində yeni quraşdırılan işıq dirəkləri də aşıb. Uşaqdır, qaçır, maşın vurur, görmür də. Qəsə bu küçədə yox, mərkəzi küçədə də, kəndin içində də heç bir yerdə işıqlandırma yox. Məsələ ilə bağlı sualımızı Həmid Sultanov küçəsində işıq dirəklərini quraşdıran Bakı Abadlıq Xidməti Məhdud Məsuliyyətli Cəmiyyətə ünvanladıq. Qurumdan bildirdilər ki, dirəklərə elektrik naqilləri artıq ötürülüb və son tamamlanma işləri gedir. Bu ərazidə sayğacların olduğu paylayıcı qutular quraşdırıldıqdan sonra Həmid Sultanov küçəsi yaxın zamanda Bakı Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfat Departamentinin Şəhər İşıqlandırma İdarəsi tərəfindən işıqla təmin olunacaq. Qonşularla bağlı atalar misallarının sayı hesabı yoxdur. Onların çoxu demək olar ki, qonşular arasında olan hörməti və sevgini aşılayır, əks etdirir. Amma indi görəcəyiniz ki, qonşunun münasibətləri sadalatıqlarımızın tam əksidir. Əməkdaşımız İlkin Abbas Əmircan qəsəbəsində yaşayan qonşular arasındakı mübahisənin şahidi olub və onları razılığa gətirmək istəyib. Mən pəncərən açıq qoyub yata bilmirəm. Məsəl var ki, qonşu iti qonşuya hürməz. Amma indi izləyəcəyiniz qonşularda məsələ bir az fərqlidir. Şikayətçi tərəf olan Ramilə Əsədova verilişimizin qaynar xəttinə müraciət edərək, qapı bir qonşusunun həyətində saxladığı itin onun sözün əsl mənasında təngə gətirdiyini bildirdi. Bizə ünvanlanan bu şikayət əsasında Suraxanı rayonu Əmircan qəsəbəsi Zeynal Zeynalov küçəsində yerləşən gördüyünüz bu ünvana yollandıq. Hardasə bir 6-7 ildir burada yaşayırıq. Elə biz bura köçəndən, arxadakı qonşudan konfliktimiz var. Həmən o iti saxladığı yer yuxarıda mənim pəncərəmdir. Mən də o itin səsinə yata bilmirəm səhərə kimi. İt, səhərətən it dayanmır, hürür. Səhərətən də mən yatmıram. Yəni, mənim narahatçılığım budur. Ramilə Əsədova yaşadıqları problemlə bağlı qonşusuna vəziyyəti bir neçə dəfə izah etməyə çalışsa da, nəticə etibarilə qonşular öz aralarında heç bir razılığa gələ bilməyiblər. Təqqirənə söz deyib öz həyətimdə yaxşı eləyirəm. Saxlayıram yaxşı, hara get şikayət etsən ilə. Mən neyiniyim ki, necə deyərlər? Yəni, məsləhətlə çağırdım, dedim, mən ona davə eləmirəm. Nə qəsdi qərəzliyim var mən onunla, mən onun üzünü görmürəm. Mən sadəcə ona dedim ki, məsləhətlə ki, xanım, çox xaşım, itinizi sahəniz böyükdür, ari yerə bağlayın. Görün, neçə dənə qonşu var burada, niyə mənim evimin arxasına bağlayırsa? O, bizlərin evini özünə yaxın apar bağladı, özünün evin haradadır, it haradadır. Niyə mən yatdığım otağın arxasına bağlıysam? Məsələdən tam ayah olmaq üçün Ramilə Əsədovanın təqsirləndirdiyi qonşusunun yaşadığı evə də yollandıq.
Karşı tərəf, yəni məsələdə günahlandırılan ailənin oğlu Ramilə xanımın səsləndirdiyi bütün fikirlərin əsassız və böhtan olduğunu dedi. Məsələdə günahlandırılan şəxs məlum problemlə bağlı müsahibə vermək istəməsə də, qonşusunun bu şikayətlə polisə müraciət etdiyini və burada qanundan kənar heç bir hal aşkar edilmədiyini də vurguladı. Uzun sürən söhbətlərdən sonra qonşular bir-birinin haqqını tapdalamayıb, məsələni həll eləməyə qərarına gəldilər. Şikayət eləmişik, axıra kimdir eləyin. Ki, yəni ki, bu arazdan arazlıq olmasın ortada, qonşuyuq biz. Qonşunun haqqı axirət haqqıdır, deyib axı atalar. Elə ona görə də itdən səbəblər üstdən bir-birinin haqqını tapdalamadan məsələni elə yerindəcə yoluna qoydular. Həqiqətən də yaxın qonşu uzaq qohumdan yaxşıdır deyiblər. O da əgər qonşunuz mehriban və səsküysüzdürsə. Odur ki, sizə də problemli qonşudan uzaq olmanızı diləyirəm. Elə Bərdə rayon Mirzəbəyli kənd sakini Məhəmməd Zeynalov da uzun müddətdir ki, bu arzu ilə yaşayır. Qonşum Balakiyev Rüstəm bax yolu kəsib, su dəhləmə gedə bilmirəm. 6 hektar 23 sot yerdir. Bu su yerində dəhnəsi oradandır. Heç bir cür mümkün də deyil. İmkan da vermir ki, buradan keçək. Bərdə rayonunun Mirzəlibəyli kəndinin sakini fermer Məhəmməd Zeynalovun şikayəti həyatını çətinləşdirən qonşusundandır. O iddia edir ki, qonşusu Rüstəm Balakişiyev bir neçə ildir əkin sahələrinə gedən yolu bağlayıb. Qonşu gəlməyən bir yolunu kəsib, imkan verim ki, buradan keçəb. Bir neçə dəfələrinə də müraciət eləmişəm. Yəni, buradan malı, qoyunu, texnika keçmir. Dövlətimiz də bizə prezidentimiz, yəni prezidentimiz köməkli yerir fermerlərə. İndi əkin sahəm burada taxılıb, buğdan suləyə bilmirəm, fakt bir dəqiqə keçəmirəm. Yəni, dəhniyə gedəm, bu yolu əkib, qardaşın 2-3 dəfəndən, 5-6 dəfələrindən də müraciət edirəm, gəl başımır yolu. Qonşular öz aralarındakı bu mübahisəli məsələni həll edə bilmədikləri üçün iş məhkəməyə qədər gedib çıxıb. Elə kəndin bələdiyyə sədri də bunu deyir. Balakişiyev Rüstəm, Valeh oğlu bu yolu zəbt eləyib, dəfələrlə buna xəbərdarlıq eləmişik, aciyyatı orqanlar qatışıb bu işə, heç bir səbərə vermədiyinə görə biz onu məhkəməyə vermişik. İndi məhkəmənin qərarını gözləyirik. Faktiki bu yol burada olubdu, olacaqdı, olmalıdır da. Bu yolun baş tərəfində su dəhnəsi var, bura su idarəsinin maşınları gəlir, traktoru gəlir, arxı təmizləməyə. Ona görə burada yol mütləq olubdu, olmalıdır da. İndi bu heç kim eşitmir. Biz də verdiyim məhkəməyə ayın 30-unda da məhkəmədir. İndi ayın 30-unda məhkəmənin qərarını gözləyirik. Qarşı tərəf adı çəkilən Rüstəm Balakişiyev də qonşusunu qarşılıqlı şəkildə ittiham edir. Yolu əkdirib salıb öz sahəsinə, yenidən ax çəkdiribdir. Yəni, mən yenidən ax çəkdiyinə görə sahəmə gedib gələ bilmirəm və qonşulardan xahiş eləyib özümə yol almışam burdan, yəni gedib gəlmək üçün. Onların əkin sahələrini ayaqlayıram. Hal-hazırda durduğumuz yer qonşuların? Bəli, bəli, hal-hazırda durduğumuz yer, bəli, bura qonşuların əkin sahəsidir, bura yol deyil. Prost xahiş eləmişik deyənə, yəni bizə icazə verirlər gedib gəlməyə, gedib sahəmizə gəlirik. Amma Məhəmməd özü də yəni bu yoldan gedir, gəlir, yəni istifadə eləyir, bizim yerində əkdiyimiz məhsul da tapdalayır, içinə maşından girib çıxır. Yəni biz də xahiş eləyirik ki, yəni bu yol açsın, açılmağını istəyirik. Bəli, yaxın vaxtlarda yenidən məhkəmə prosesi keçiriləcək. Yəqin ki, o proses haqlı tərəfi üzə çıxaracaq. Amma bu mübahisənin kökündən həlli daha çox sakinlərin özündən asılıdır. Müxtəlif qurumlara, televiziyaya müraciət etməkdənsə, öz aralarında söhbət edib bir nəticəyə gəlmək olar. Qala qəsəbəsinin sakinləri də verilişimizə şikayət məktubu ilə müraciət edərək bir sıra problemlərinin işıqlandırılmasını və aidiyyəti qurumlara çatdırılmasını istəyiblər. Xəzər rayonu Qala qəsəbəsi yeni məhəllə massivində məskunlaşan sakinlərin qazlarından bəxtləri heç gətirməyib. Belə ki, massiv sakinləri yaşadıqları əraziyə təbii qazın verilməməsindən narazıdır. Sözü gedən ərazi paytaxtdan bir neçə kilometr uzaqlıqda yerləşsə də, buranın sakinləri hələ də təbii yanacağa həsrətdilər. Uşaqlar çox əziyyət çəkir. Gedirik 5 manat pul qazandıq, onu da iğniyə, dərmana. Vəziyyətimiz çox gərgindir. Odun almağa da gücümüz çatmır. Yerə gedə bilmirik, odun yandırırıq. Üstümüzdən iyi gəlir. Gəlmişdim, uşaq evi yandırırdı. Elə açıq qalsaydı, yanacaq deyib. Gəldim, gördüm ki, uşaq pisizadı, pis günə salıb evin qabağı, şey, palacızadı yandırıb. Əziyyət çəkirik də. Sakinlər məhəllədə qaz olmadığı üçün elektrik və odun sobalarından istifadə etdiklərini deyirlər. Müsahiblərim yaxınlıqdakı məhəllələrin təbii qazla təmin olunduğunu deyir. Bu qədər məsafə yaxınlığı isə onlara sevinc yox, özlərinin də dediyi kimi kədər gətirir. Odun yoxdur, qaz çətinlik çəkirik. Odunu da gəzə gərək alasdan, tapasdan
yoxdur, hər yerdə olmur odun, şəhər yeridir, qaz nə gəzir, odun nə gəzir. Qabaq tikinti çox olurdu, odun da çox olurdu, indi yoxdur. Cəmaat gedib bir yerdən tapıb gətirmən tapa bilmirəm, qadın xeyləyir. O da xəstədir. Yeni məhəllənin sakinlərinin problemi bununla da bitmir. Onlar illərdir yolsuzluqdan da əziyyət çəkdiklərini deyirlər. Müsahiblərin küçələrin dağınıq və kələkötür olması səbəbindən təcili tibbi yardımın və taksinin gələ bilmədiyini də deyirlər. Özüm işə gedib gələn adamam hər gün palçıqdan, hər cəfər gedəndə ayaqqabı deyir, paltar deyir, hamısı bir abur olur. Uşaq da üstü başı bulaşır, gedəndə elə xanımlar söyləyir kimi ki, bəs üstündən iyi gəlir belə-belə şeylərlə, problemlərlə üzləşirik. Mövcud problemlə bağlı Qala Qəsəbə İcra Nümayəndəliyi ilə əlaqə saxladıq. Qəsəbənin İcra Nümayəndəliyi sədri Balayli Əliyev ərazidə abadlıq quruculuq işlərinin mərhələli şəkildə görüldüyünü bildirdi. Qala Qəsəbəsi Xəzər rayonunun ərazisinə görə ən böyük qəsəbələrdən biridir. Ərazidə bir neçə yaşayış massivləri, yəni yeni yaşayış massivləri vardır ki, sözü gedən ərazi də həmin yaşayış massivlərindən biridir. Məlumat üçün sizə bildirirəm ki, həmin ərazidə gələcəkdə dövlət tərəfindən yol istismar idarəsi plana uyğun olaraq o yerləri asfalt örtüyü ilə təmin edəcəkdir. Həmçinin Qaz İstismar İdarəsinin Xəzər rayon şöbəsi tərəfindən həmin yerlərə baxış keçirilib, layihələndirilib, yaxın bir zamanda mayi qaz ilə də təmin olunacaqdır. Yaranmış problemlə bağlı Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov bildirdi ki, Neft şirkətinə məxsus torpaqlarda qazlaşma işlərinin aparılmasına icazə verilmir. Qeyd olunan həmin bu ərazi də Qala qəsəbəsindəki yeni məhəllələrdən biridir. Burada ilə neft şirkətinə məxsus torpaqları düşür və burada da qazlaşma işlərinin aparılması qəti qadağandır. Yalnız bir istisna hal var ki, orada Vətən müharibəsinin iştirakçısı var bir nəfər, onun fərdi yaşayış evi yerləşir. İstisna hal kimi onun evinə qaz çəkilişinə icazə verilib, amma qalan evlərdə qazlaşma işlərinin aparılmasına hal-hazır ki, qüvvədə olan qaydalara görə icazə verilmir. Ümid edək ki, sakinlərin çətin günləri tezliklə geridə qalacaq. Qədəbəy rayonu Söyüdlü kənd sakinləri olan Xudaverdiyev Əhmədalı və Xudaverdiyeva Səlfinas verilişimizə məktub yazaraq problemlərini işıqlandırmağa xahiş ediblər. Amma təəssüf ki, məktubda əlaqə telefonu qeyd olunmadığından şikayətçilərlə əlaqə saxlaya bilmirik. Odur ki, dəyərli tamaşaçılarımız Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərdiyiniz məktubda mütləq şikayətinizlə yanaşı soyadınızı və adınızı, əlaqə telefonunuzu da qeyd etməyi unutmayın. Bir daha xatırladaq ki, 055 510 0202 qaynar xəttimizdə şikayətiniz üçün açıqdır. Bugünlük sizə çatdıracağımız bunlardır. Qayğısız və problemsiz yeni həftə arzusu ilə sağ olun, salamat qalın.